Salam Salamzadə Azərbaycan Dövlət Rəssamlıq Texnikumunu bitirib. O, yaradıcılığının ilk illərində daha çox sadə insanların iş rejimini təsvir edirdi. Rəssam həmçinin Azərbaycan təbiətinin vurğunu idi. Lakin Salam Salamzadə haqqında danışanda onu daha çox portretlərlə yad etmək lazımdır. Belə ki, görkəmli rəssam Nəriman Nərimanov, Sabit Orucov və Üzeyir Hacıbəylinin portretlərinin müəllifidir. Salam Salamzadənin görkəmli bəstəkarı təsvir etdiyi əsər hazırda Azərbaycan Milli İncəsənət Muzeyində saxlanılır. Həmin əsərdə Üzeyir Hacıbəyli öz fortepianosunun qarşısında təsvir olunub. Salam Salamzadə Azərbaycan modernizminin nümayəndələrindən biridir. Onun Fermada Qadın, Toxuculuq Fabrikində əsərləri buna nümunədir. Toxuculuq Fabrikində əsəri rəssamın ilk əsərlərindən hesab olunur. Onu Salam Salamzadə cəmi 22 yaşında çəkmişdi.